Ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olmaqda təqsirləndirilən 162 nömrəli tam orta məktəbin keçmiş direktoru Sevinc Abbasovanın cinayət işi üzrə məhkəmə başlayıb. Səbah rayon məhkəməsində hakim Azər Tağıyevin sədrliyi ilə keçirilən prosesə jurnalistlər və ictimaiyyət nümayəndələri buraxılmayıb. Elina Hacıyevanın atası Əhməd Hacıyev bildirib ki, jurnalistlərin prosesə buraxılması üçün vəkilindən vəsadət qaldırmasını istəyəcək. Məhkəmədən gözləntisi nədir ümumiyyətlə? Mən içəridə olmamışam. Yəni mən koridorda gözləyirdim. Şahid qismində gedirəm. Yəni koridorda gözləyirdim. Yəni çıxarlar deyə. Çoxdan başlayıb məhkəmə. Bu arada sağdan da. Və prosesə jurnalistlərin buraxılmaması ilə bağlı deyə bilərəm. Yerlər yer azdır içəri. Yer. Yəni yer vardı mı yoxsa necə? Yer var idi mi içəridə? Yox, başqa. Kimlər var idi ki içəridə? Anası bu mənim. Qohumlarım. Neçə nəfər qovun var idi orada? 4-5 nəfər. Otaq nə boydaydı? Orada otaq. Peki, siz valideynə bir dəsarət qaldınız? Biraz kimi eləyən çağırmaq istəyirəm. Biz özümüz istəyirdik ki, orada olasınız. Siz məhkəmədə tələb elədiniz ki, jurnalistləri buraxsınlar içəri? Mən istədim ki, buraxsınlar, dedilər, geriyə. Bəlkə bununla bağlı bir vəsatət görürsünüz. Ekibər çıxanda danışacaq. Daha böyük. Danışacaq ki, daha böyük. Ümumiyyətlə, gözləntisi nədir məhkəmədə? Gözləntim nədir? Mən istəyirəm, evliyə məsələr. Onun birincisi həkimlər. Həkimlərin orada 50 var. Onları indi hələ qaldırmırlar. Nə bilim, kimin nə günahı varsa, ən axırıncı yerinə kimi geçsin. Yəni, ən ağır bir cəzə istəyirəm. Bilirəm ki, uşağımı qaytara bilməyəcəm, amma uşaq hər birimiz uşaq. Hər bir evdə ola bilər. Yəni, öz, mən belə istəyirəm, əgər o öz uşağına verilən qərar, əgər öz uşağına olunsaydı və gəlib evdə sakit yata bilsəydi, onu da görsün. Deməli, biz hansı vəsifətləri verdik? Ümumiyyətlə hesab elədik ki, iş geri istintaqa qaytarılmalıdır. Çünki istintaqla bağlı ən birinci həkim səhvi müəyyən edilməsi ilə bağlı heç bir araşdırma aparıldı. Yəni düzdür, istintaq vaxtı 2 dəfə ekspertiza keçirilib və ekspertiza müəyyən edib ki, həkim səhvi yoxdur. Amma yenə deyirik ki, biz öz şübhələrimiz var. Çünki işin şahid ifadələri hamısı deyir ki, ilk növbədə növbədə şahid ifadələri Elina'nın sidik kisəsində qanın yığılması ilə bağlı birinci həkimlər belə deyək, diaqnoz qoyulub və hətta Sevinc Abbas və Xalidə Bayramova da öz ifadələrində dedilər ki, bizə də ikin məlumat verildi ki, yəni sidik kisəsində yığılmalar, əgər o məsələ həll olunsa, şahid vəziyyəti yaxınlar. Sonra atası ilə, ədalətlə həkim danışdıqda ona səs yazması da var, hətta göz aydınlığı verib, şuan aşırı yeməsində deyib filan. Uşaq 2 dəfə müayənə olunub, birinci müayənədə ancaq bir akciyərində zədələnmə müayənə olunub. Sonradan amma yenidən bir uşağın vəziyyəti pisləşib, yenidən müayənə olunanda da müayənə olub ki, artıq onun 2 akciyəri özü laf pis vəziyyətlərdir. Müstəntiq həkimə sual verir ki, nəyə görə birinci bir cür diaqnoz qoyulub, bir akciyər, sonradan amma vəziyyətin pis olması qoyulub. Belə bir absurd cavab verilir ki, uşaq əl qol atdı və biz də onu yaxşı müayənə eləyə bilmədik. Əslində, cavab çox absurdur. Biz də ekspert rəyinin hətta şübhəli olmasına müstəntiq özü də bu qərara gəldi deyə təkrar ekspertizə təyin etdi. Təkrar ekspertizdən cavabı 3 gün sonra çıxdı, eyni birinci ekspertinə yazıb sözbəsöz görsənir ki... Əsas mənə sordu ki, 3 saya verilən ekspertizdən qərarından sonra, yəni o qədər araşdırıqlar, amma təzdən biz bu boyda sübutları təqdim edirik ki, təkrar ekspertizə keçirilsin, bu 3 günə eyni şey kopyalanır, göndərilir də. Burada da biz də vəsatətimizdə onu əsaslandırdıq ki, bu belə deyək, biz bunu güvənmirik, bu həmin ekspert rəyinə, həmçinin də dəfələrlə 2 dəfə vermişik də bu qarın Məmmədovun ekspert kimi cəlb edilməsinə. Yenə də o da təmin olunmur ki, çünki həmin şəxs bizim güvəndiyimiz ekspertdir. Öncə Dünya Tibb Federasiyasının, Tibb Hüquqi Federasiyasının vitse-prezidentidir. Yəni adam biz güvənirik, bəli, həmin şəxs iştirak eləsin, amma təəssüf ki, yenə də. Yəni biz ekspert dedik müstəndirə, əgər o adam rəy versəkdir, doğrudan burada məsulü cəlb etmək xəttində demirik. Amma nəyə görə müstəqil rəyli bir adam cəlb olunur, o çox
böyük suallar yaradır və yenə deyirik, yenə də başa düşürük ki, həkim daxil Allah deyil. Amma işin içindəki sübutlar sübut edir ki, bu adamın tamam birinci kursla aydınlığı, hər şey yaxşıdır bu adam. Hətta həkimə sual verilir, burada işin içində var ki, bu adam nə vaxt dərsə gedəcək? Həkim deyir ki, bir ay sonra bu adam dərsə qayıda bilər. Amma nəticədə uşaq çox qısa bir vaxtdan sonra ölür. Orada ən belə kilit rolu oynayan nə olubdur? Bir dənə onu da bildirək. Biz üzləşdirməni falan ona görə istəyirdik ki, tam hər şey həqiqət ortaya çıxsın da nə baş verir orada? Xəstəxanaya uşaq sağlam şəkildə aparılandan sonra nə baş verir ki, burada uşağın vəziyyəti getdikcə ağırlaşdı. Biz sağ olun, indi biz keçən mətbuat konferansı elədikdən sonra istintaq bizim vəsatətlərimizi təmin eləmişdi, yəni üzləşdirmələr aparıldı. Orada ən maraqlı xüsusat nə idi? İki şəxsin ikisi də, yəni həm təsirləndirən şəxs kimi cəlb olunan şəxs, həm də Xalida Bayramova öz ifadələrində bildirdilər ki, biz getdik ora, üzləşdirmədə, biz getdik ora, bizə uşağın vəziyyətinin yaxşı olduğu bildirildi. Yoxsa əks halda biz hazır getmişdik ki, yəni Azərbaycan belə deyir ki, dilində də, yəni hazırlıqlıydıq ki, biz bu uşağı götürək, yəni bizim hamımızın güvəndiyi yetkin, məsələn, mərkəzi klinikaya aparaq, daha professional həkimlərin nəzarətində, daha belə deyək ki, şəraiti yaxşı olan bir xəstəxanaya aparaq ki, uşağın vəziyyəti oradan da hətta ehtiyac olsa, xaricə aparmaq falan ehtiyacı yaranarsa, onu da apararıq deyə. Amma halbuki həkimlər o dərəcə rahat deyiblər ki, məsələn, hətta bir həkim deyib, qarşıya yedizdirmişik, vəziyyəti yaxşıdır, üç günə çıxacaq, hətta məktəbə də gedə biləcək. Bunları belə deyək ki, rahat çağırlar ki, ikinci nüans bir də onu təkrarlamaq istəyirik ki, aparılan, qoyulan birinci diaqnozdan ikinci diaqnoz arasında şiddətli fərq var. Yəni, birincisi də deyir ki, ağciyərinin, bir ağciyərinin elə-belə, yəni, cüzi zədələnməsindən söhbət edir. İkinci də iki ağciyərlərinin ikisinin də sıradan çıxmış səviyyədə, yəni zədələnməsindən söhbət edir. Yəni, bunun arasında da uşaq 2 gün, 8 saat qalıb da, yəni bir günü bu diaqnoz üzərində aparılıb da, şeylər, belə deyək ki, müalicələr. Üçüncü üzləşdirmələr həkimlərində aparılandı. Biz onlara konkret sual qoyduk ki, sizin bu halda hansı müdaxilələr eləməliydiniz, ona eləmək. Məsəl üçün, əməliyyata ehtiyac var idi mi, yox idi mi? Birbaşa bizə, məsəl üçün, uşaq cərrahı demişdi ki, yəni üzləşdirmədə yox, əməliyyata ehtiyac yoxdur. Biz həkim olmadığımızdan, yəni o nüansları dəqiq bilmirik. Onun üçün də dedik ki, ekspert cəlb olunsun, təşkil ekspertisə keçilsin və orada bu üzləşdirmənin nəticəsində təsir ekspertizanın nəticəsi ortaya çıxırsın ki, bu həkim məsuliyyəti var, yoxdur. Təəssüf ki, yəni təsir ekspertizə bayaq bildirdiyimiz kimi, yəni 3 gün ərzində yəni, formal gediş-gəliş olubdur. Halbuki təkcə bizim bunu da vurgulamaq istəyir ki, bir də bilinsin ki, istintaqa biz sual verəndə ki, bu ekspertizanın qərarı niyə gəlmir, poçta qoyulub həftələr çəkilir, yəni bir həftədən 10 günə yaxın çəkilir ki, gəlməsə olur. Amma bizim təsir ekspertizanın qərarı verdiyimizdən 3 günə eyni vəziyyətdə gəlib çıxır. Əsasən də mənəvi ziyana görə həm Sevinc Abbasova, həm də təhsil nazirinə qarşı mülkiddiyə qaldırıldı. Mülkiddiyə amma məhkəmə tərəfindən işə icraata qəbul olundu. Nəticəsi ən çox götürü çıxanda bilinəcək. Hal-hazırda ona görə təhsil nazirliyi də maddi məsul şəxs kimi belə deyək, düşünsə mülkiddiyə cavabı kimi artıq işə cəlb olundu. Sonra qarşı tərəf Sevinc Abbasova vəsatət verdi ki, ümumiyyətlə onun heç bir təqsiri yoxdur bu işdə, halbuki bizlə üzləşmədə təqsirini boynuna aldı, Elinanın anasından üzr istəmişdi, dedi ki, mən səhv eləmişəm. Düzdür, dedi ki, mən o an ağın başında, onun başını qarışır, amma mən onu gərək
çağırardım vaxtında təcili yardımı. İndi ama düzü dedi ki, mən niyə görə filankəs çağırmayı, filankəs mühəndis olmaqdır. Yəni, özü-özü tam təksirsiz hesab elədi və vəsatət verdi ki, ümumiyyətlə, o işə icraatı tam verilsin. Amma onun da vəsatəti təmin olmadı, nəticə oldu və növbəti proses 18-nə təyin oldu, saat 10-da. Baxışla məhkəmə başladı. Əsasən bu, belə deyək ki, heç bir həkimin məsuliyyəti cəlb edilməməsi məsələsidir. İndi biz hal-hazırda istintaq sirri deyil deyə, istintaq sirri deyil deyə biz bütün iş üzrə tibbi sənədləri öz inandığımız, güvəndiyimiz vəkil ekspertə təqdim eləmiş, onu mütəxəssis rəyi hazırlayacaq və orada doğrudan da aşkar olunsa ki, hal-hazırda aşıq aydın həkim səhri var, yenidən bu barədə yeni vəsatətlərdən məhkəmələrdə çıxış edəcək ki, çünki hesab edir ki, əgər hər kəsin kimin təqsiri varsa, cəlb olunmalıdır. 125-lə bağlı istəyir. Təhlükədə qoymaqdır. Özünü öldürmə, ətini çatdırmaq. Orada istintaq kameramış ki, sübut olunmur həmin hissələrdir. Düzdür, biz 8 ton için 8 tonunda tanış olduk ki, orada detallı hər bir şəxs, yəni həm mətbuatda adı keçən, həmi belə deyək ki, şikayətlər verilən şəxslərin hər biri dindirilibdir, onunla bağlı bir problem yoxdur. Amma son zamanlar yenə mətbuatda bəzi şəxslərin ifadələri var idi ki, biz bilirik onun ölümünə səbəblər kimdir, amma həmin şəxslərin dairəsi müəyyən olunmamışdır və şəxslər cəlb olunmamışdır, belə deyək ki, istintağa. Biz də elə bu vəsatətimizdəki istintağa qaytarılsın, bu həkim məsuliyyəti ilə yanaşı 125 ilə bağlı hissənin də təkrar araşdırılmasını istəmişdik. Amma təəssüf ki, məhkəmə o hissəyə, yəni vəsatətimizi tör təmin eləmədi, istintağa qaytarılmadı, amma burada həmin baxışı dərin olunmuşdur və ondan sonra da biz həmin minvalla da işi davam etdirəcəkdə verəcəyik vəsatət məhkəmə istintağında işi araşdırılsın. Ekspertizanı Vüqar Məmmədova aparacaq, müstəqil ekspertizanı Vüqar Məmmədova. Biz Vüqar Məmmədova istintaq bitəndən sonra, çünki bizə icazə veriləndən sonra istintaq materiallarını Vüqar Məmmədova təqdim eləmişik. O, həmin istintaq materialları əsasında, yəni ekspertin əsasında öz rəyini hazırlayır. Orada indi həmi daxili qanunvericiliyi əsasında, həmi həkimlərin orada edəcəyi müdaxilələr, həm də beynəlxalq deyək ki, qanunvericiliyi əsasında ki, o nə olmalı idi və nə olmuyor və dair bizə rəy verməlidir, mütəxəssis rəy verməlidir. Biz ondan sonra biz öz vəsatətlərimizi hazırlayıb, təzədən məhkəmə müraciət edəcəyik və Vüqar Məmmədovunda burada mütəxəssis kimi cəlb edilməsinə bağlı vəsatət məhkəməyə təqdim edəcəyik ki, çünki biz artıq istəyirik ki, bu şəxs cəlb olunsun da, yəni burada səbəb nədir, istintaqa məlum olmadı, heç olmasa məhkəmə onu cəlb eləsin ki, cəmiyyətin istədiyi nədir, bizim istədiyimiz nədir, kimlərin isə haqsız olaraq günahlandırılması deyil, amma kimlərin isə burada bir əli varsa, təqsiri varsa, o şəxslər cəlb olsun da, cəzalansın da, yəni bu cəmiyyət də bunu istəyir, məhkəmə də bunu istəməlidir. Bütün hamı prezidentin nəzarətində altında olan işdirsə, bu şəxs niyə cəlb olundu? Yəni bizim bir dənə tanıdığımız, ekspertçimiz, güvəndiyimiz, ailənin də tövsiyə elədiyi ki, bu şəxs cəlb olunsun, biz onu istəyirik. Çünki işin açar nöqtəsi ondadır. Hətta belə baxsın, 125-də gedən yol ondadır ki, psixoloji ekspertizaya dair də oraya verə bilər ki, bu uşağa nə olur? Çünki işin içində tək maddi ekspert rəy deyil də, uşağın müalicə mərhələsi, psixoloji vəziyyətindən bağlı da ekspert rəyi var. Oraya da bu şəxs bizdən fərqli olaraq bir ekspert kimi rəy verə bilər də, biz vəkilik. Onu hüquqi tərəfinə apardıq, amma mütəxəssis kimi o bizim fikrimizdə daha effektiv olar, işin aparılması üçün. Ümid edirik ki, məhkəmə bunları nəzərə alacaq. Xatırladaq ki, Bakı şəhəri Səbai rayonu 162 nömrəli tam orta məktəbin 8-ci sinif şagirdi. 2004-cü il təvəllüdlü Elina Hacıyevanın təhsil aldığı məktəbin 3-cü mərtəbəsindən özünü ataraq intihar etməsi vaxtı ilə bağlı Bakı şəhər prokurorluğunda cinayət məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanıb. İş üzrə məktəbin direktoru Sevinç Abbasova cinayət məcəlləsinin 143 və 314.2-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunub və məhkəmə qərarı ilə barəsində ev dustaqlığı qətimkan tədbiri seçilib.